Ben. Büyük büyük tanıştım. Ona dedim ki senin bir kara kapiğin de bana lazım değil. Sensen. Yani alçak mısın? Ben mecbur oldum. Yoksa nece düzeldirdim o maşını? Ah Sevgi. Sen bilsen değilim sen. Sen beni toptamışsan. Kedim Esmer'in eteğinden yapışmışsan. Hiç bilirsen beni ne kadar alçaltmışsan. Ama çaresiz idim de neyiniyim? Bir kız anasına nice yalan danışabilir. Ben sen ahı beni terbiye eylememişim. Sen bilirsen ki Esmer benim yaralı yerim. İllerden göz bağlamaya yaram. Doğma kızım. Yarama tuz septi. İndi bu yaranı sarmam. Kim bacarır? Senin bir qəpiyin də mənə lazım deyil. Sevgi uşaqdır, başa düşməyib səni ağız açıb. Məsmə, sakit ol. Sevgi mənim bacım qızıdır. Mən də ona kömək elədim. Burada nə var ki? Çox şey var. Mən bir dəfə sənə ağız açdım. Sözüm yerə düşdü. Bundan sonra dünyada bir sən qalasan, bir də mən, yenə də sənə ağız açmaram. Heç vaxt sənə möhtac olmaram. Al bunu. Pulun qalanını da sonra qaytaracağım. Sənin nişan üzüyün də mənə lazım deyil. Götür. Sənin pulun da mənə lazım deyil. Götür. Pulun olanda qaytararsan da. Götür. Əlbəttə qaytaracağım. Sənə borclu qalası deyiləm ki. Səncə mən maşını vuraram? Bizim xadimənin qızı vurub. Qarınlarına yeməyə çörək tapmırlar. Qız lovğalığında bizim maşını götürüb sürüb. Deməli, qisməti belirmiş. Mənim qızımın ağlı yoxdur. Küçədən keçənə maşın verib. Küçədən keçən niyə olur? Mehbar, o da bizim kimi adamdır da. Aa, biz hara, onlar hara. Heç müqayisə oluna bilməz. Hələ bir cür çörək pulu qazanır. Halal pul qazanmaq ayıb deyil. Həsmər xanım, sənə nə olur? Xadiməni elə müdafiə edirsən ki, elə bir qohumumdur. Qohumumdur. Doğma bacımdır.